Hanım Zəhranı. Süyü ve çeşdim mən şehirden, Allah şahidi. Görürüm tələsi sən ağlamağa. Qəm qubarı bürüdü ədnidə hura ürəkin. Zeynəbin xırdaca qardaşı şəhid oldu bugün. Ya Allah, ruhun şad acı əmbər. Fatimə dağlı cigər. Fatimə dağlı cigər oldu. Deyək ya demeyək. Bala içində mələr oldu. Yeç ya demeyək. Tahir Gülşen Tahir idi. Umman cəbam. Zərbədən sədməli pər oldu. Deyək ya demeyək. Hacı Ənvərin uşaq qarşı edərindən idi. Deydi şəmşiri qulafi, qolunu yetdi şikəst. Sündü pəhlusi xətər oldu deyək, ya deməyək. Bir əli ilə elədi qibləyi taətdə qunut. Baisi firqəyi şər oldu. Deyək ya deməyək. Şəmi tək yandı sirişin ələdi da məninə. Göz yaşı ateşi şər oldu deyək ya deməyək. Çıxmadı xətmi nəbidən sonra ömrü üç aya. Çıxmadı xətmi nəbidən sonra ömrü üç aya. Hali hər ləhzə bətər oldu deyək ya deməyək. Bunun bir ürək yandıran yerləri var, qulaq as. Gün kimi seyr elədi gündə əcəl məğribən. Qəm mühafində qəbər oldu deyək ya deməyək. Allahu Ekber. Fatimə sinəyib beyin, Fatimə sinəyib beyin gün fədəyin xatirinə. Din evi sir o zəbər oldu deyək ya deməyək. Ümmətin samirəsi kürcədə kəsdi qabağın. Tən gönə rahi quzər oldu deyək ya deməyək. Mürtəza dilbərini zədr-ı fişar öldürdü. Zülm-ı iza nə qədər oldu deyək ya deməyək. Gündüz öldü, Dəlşad qəbrinə gizlin getdi. Dəfn edən yetdi nəfər oldu deyək ya deməyək. Dəfn edən yedi nəfər oldu deyək ya deməyək. Gecənin aləmi, mən adətim budur, xanım Zəhra rolusunda deyərəm. Qədimdə belə bir dənə məsəl deyərdilər. Deyərdilər, söz vaxtına çəkər. Bəzən söz vaxtına çəkər. Gecənin aləmi, gecənin Zəhraya gecə ağlamağı bilsən nə əntiqədir, nə daxtıdır. Günün günü orta vaxtı dünyasını dəyişdi ya xanım Zəhra. Amma dedi Əli, dəfinli billəyil, məni gecə dəfn elə. Mən bir taliyəmdə rast gəldim, gecə yəni nə hava vatanda elə apar dəfn elə, yox. Hacı Ənvər ağa yazar ki, gecənin sulusu keçib, əhl-i Mədinə yatdı. Əli o qədər gözlədi, Mədinə əhli tamam yatdı. Hava qaralan kimi yox ha.
indi də hava qaralıb, hamı sözlədi. Əli gözlədi, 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 Mədinənin əhli hamı yatdı. Ondan sonra o yetdi, əzizim dedi də, ondan sonra o yetdi nəfərə dedi ki, durun köməyimiz, Zəhranı yaparaq. Ya Allah, ya Allah, ya Allah, ya Allah, imam-ı zaman. Allah gözlə mənim ömrüm qurban, bunların canı qurban, hayal da sən bilmirəm. Bu məclisə də bir nəzər elə. Amin. Gecənin aləmi, gecənin aləmi, Zəhra cənazəsi evdən xaric oldu. Səmandir Allah bir qiyamət qopdu. Sözüm mənim budur. Tabuti Fatimə evdən xaric olanda hamı deyər Əbi Əbdillah qapağı kəsdi. Yox. Gördülər Zeynəb əlin daraqladı qafının ağzına. Dedi baba, anamın cənazəsin qoy yerə. Cənazəni qoy yerə baba. Cənazə qoyuldu yerə. Zeynəb gəldi, dayandı cənazənin qabağında. Dedi ana, dəlişə bəyləyim səfər. Hara gedirsən ay anaya. Qalıbdı dört balon mələr. Hara gedirsən ay nənə, ay nənə. Uza deyil Hüseyin. Səfərdir, bu səfərə gedirsən, gecə vaxtı səfər eləməzlər ki, deli şəbəyliyim, səfər hara gedirsən, ay nənə? Qalıbdı dört balon mənə. Hara gedirsən, ay nənə? Sözüm budur ya. Tabuti Fatiməni həml elədilər qəbristan-ı bəqiyyə. Əli qəbristan-ı bəqiyyə çatanda üzün dolandırdı o qəbrə. O qəbristanə dedi, ey bəqinin torpağı, qəbri mehmanın gəlir. Hay, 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 hay. Ey bəqinin torpağı, qəbri mehmanın gəlir. Aç avuşu, qətli cəman cananın gəlir, ay zərə. Səs verir Hüseyin, ay vanə, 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 vanə. Ya Allah, bəqlarda biz məclisdən xaric olub, orada da dedim mən. Zəhranın cənazəsini qurdu. Buna bax, gör nə eşitməlidir, gör nə əntiqədir. Üzün dolandırdı o yetdi nəfərə. Belə baxdı, dedi, Allah sizdən razı olsun. Məni təş qoymadınız bu çətin vaxtında. Qəydün gedin evlərinizə, gözləyənlər üz var. Hara gedək əli, bir dənə də dua elədi. Dedi, heç birinizə Allah mənim günümə salmaz. Allahu Ekber. Dedi, heç birinizə Allah mənim günümə salmasın. Gedin evlərinizə, gözləyənləriniz var. Əli, qalaq sənə kömək eləyə, yox. Da mənim haram var, hara gedəm. Da mənim evim də yoxdur. Da mənim evim də yoxdur. Gedin evlərinizə. Tabut-i Zəhranı qoydu. Allahu Ekber. Ruhun şad Hacı Ənvər. Gəh baxın qəbrə Peyğəmbər qızının bəstərinə. Bunu yavaş oxuyacam. Gəh dönüb saldı nəzər Fatimənin peykərinə. Dilə gəldi, dedi dərdi dilini dilbərinə. Heç kəs yoxdur ya, bir qəbristan-ı bəqiydi, bir zəhradı, bir əli. Dilə gəldi, dedi dərdi dilini dilbərinə. Baxdı Fatimiyə, dedi Mürtəza Fatimə, verməzdi bu afaqə səni. İndi versin, necə axər bu qara torpağa səni. Ya Allah, ya Allah. Nə qədər fikir elədi, gördü qəm ətrafin alıb. Cəhi məbhud, cəhi solti nəbası uzalıb. Dedi Zəhra, dərdimin çarəsi Zəhra, dedi Allahə qalib.
Mən necə pirəhəni məslubi bu yerdə soyun səbrə ta eyləsin Allah səni mən qəbrə qoyun Zəhra Allah mənə səbr versin səni qəbrə qoyun Əzizim danışdı, ustadım dedi hey öz-özünə danışanda gördü Zəhranın qəbrindən iki dənə əl xaric oldu əli balamı ver mənə əli balamı ver mənə qızımı ver mənə ey peyəmbərlərə sərbər tanıdım əllərini ey peyəmbərlərə sərbər tanıdım əllərini gətirdi Zəhranı verdi kim yox o ki roz oxuyacam budur bax Bunu da təhvil verə bilsəm inşallah, hər yerdə yadına düşsək eləyəcəksin, sonra sinə bıraq. Zəhranı qoydu qəbrə, əyləşdi qəbrinin üstündə, eləməsən getdi, yox. Əyləşdi dedi Fatimə, belə fikir etməyəsən dərdüvü yasan sanıram. Ateşi zülmidə yanmış qapı taş otlanıram. Qapı bir gündə yanıb, mən bəli hər gün yanıram. Qapı bir gündə yanıb, mən bəli hər gün yanıram. Hara gedim, Zəhra haram var. Zəhra haram var. Hara gedim. Buna bax. Dedi Fatimə, Arif istər danışam. Mənə bax. Arif istər danışam. Dərdimi dildən oxuyam. Nədir oxuyacam bunu mən? Dedi Zəhra, Arif istər danışam, dərdimi dildən oxuyam. Sonra mən tək üzünə əşilə pərdə toxuyam. Zəhra, Allah alimdir, Hüseyni necə verdim yuxuyam. Zəhra, Allah alimdir, Hüseyni. Necə verdim yuxuya, mən kimi eşkimi başdan o bana atmır deyip, ana tək naz eləyirdim, yenə də yatmır deyip, ay Zəhra. Sözveri Hüseyin, ay Maleman, ay, ana tək naz eləyirdim. Yenə də yatmırdı. Axı balaları qoyub gəlib evdə. Buna bax, heç əmiyəm da. Dedi Fatimə, əşkinin qohərini surətinə süzdü balam. Əşkinin qohərini surətinə süzdü balam. Dilə tutdum yorulub qarə gözü süzdü balam. Adamsız qalan canı aləmlər qurban ya Əli. Fatimə yerim mən. Kaş biləyim Hüseyni necə aram edirəm mən. Dilə tutdum, yanılır, qarə gözü süzdü balam. Ətəyimdən balata əllərini üstü balam. Ya Zəhra. Buna təhvil verə bilirəm ya yox. Zəhra, evdən bilirsən nəzir ayrılmışam. Ətəyimdən balaca əllərini üstü balam. Buna bax. Sinəmə bəzri qəmi qüssəli əkdim gəldim. Qara çadır şəbimi üstünə çəkdim gəldim. Ay Zəhra. Uca deyil Hüseyin. Çəkdim, gəldim O qədri ağladı, ağladı O qədri ağladı, ağladı Qəbri Zəhra'da Bir dəqiqə yatdı gecələr yatmayan Əli Eşidirsiniz ki, gecələr yatmazdı Əli Amma Fatimənin qəbrinin üstündə yatdı Röyada gördü Fatimə qoynunda əlləri
Rüyada gördü Fatimə qoynunda əlləri. Yalvarır əli, dur, yatma. Yalvarır əli, dur, yatma. Əli deyər, ayıldın. Allah məndən özgə yoxdur burada bir nəfər. Belə balanda gördüm qəbri Zəhradan səs gəldi. Əli, tü ged evə. Tü ged evə. Tü ged evə. Da mən əyləşdim. Mən göz yaşımı aldım. Mən feyzimi aldım səndən. Allah səni dünya və ahirət xanım Zəhraya ağlayanlardan qərar versin. Əli deyən gəldim. O yanan qapını döydüm, qapını yaşdım. Allah-u Ekber, anasızlığın əvvəl gedəsi bilirsən nə olar? Bilmirəm, burada anasını əldən verən var ya, yox. Əli deyər, varid oldum evə, gördüm Allah, qiyamətdir, səhv dəyib bir-birinə. Balalar hərəsi bir anda əyləşir. Hey anavay deyirlər. Bətər ağlayan da böyük oğlu deyir, ay İmam Həsən. İmam Həsəni çağırdı yanına, dedi, bala. Sən mənim böyük oğlumsan, ha? Sən belə ağlayanda mən qardaşıma, bacılarıma nə deyim? Sən biraz aram ol, istəyir dilə tutsun, mənə bax. Dedi, valla biraz sən aram ol, sən biraz sakit ol, qardaşın bacılarını ağlamasın. Cavabına bax, dedi, baba, axın, mən görəni bunları görməyim, hə? Mən görəni bunları görməyim, var baba. Bana nə görmüsən sən? Dedi baba, axı nə haber gözlərimi qabağında nənəmə şillə vurdu ya. Ay baba, yandım ay baba, yandım ay baba. Uzadı Hüseyin, saçımı koş, ya Hüseyin. Can. Allah-u Ekber. Mən görəni bunlar görməyim bilə. Allah Allah yarıcan Fatiməmə dən getdi. Allah Allah yarıcan Fatiməmə dən getdi. Öldü əllər də cəval Fatiməmə dən getdi. Öldü əllər də cavab Fatimə məndən getdi. Onu get bu qədər. Kömək eləyə biləcəksən mənə. Allah Allah, yarıcan Fatimə məndən getdi. Allah Allah, yarıcan Fatimə məndən getdi. Allah Allah, yarıcan Fatimə məndən getdi. Öldü əllər də cavan Fatimə məndən getdi. Öldü əllər də cavan Fatimə məndən getdi. Bu cəmin səsimi diyor ha. Allah Allah yarıcan Fatimə məndən getdi. Bir de məhəbbət elə. Allah Allah yarıcan Fatimə əldən getdi. Dokuz il güzeli menzilde hayali kolağım. Dokuz il gün dizi hem dem gider o şen çırağım. Munisim gem günü etten tutanım can dayanım. İsmetim daha nişan. İsmetullah enişan Fatime benden getti. Allah Allah yarıcan Fatime elden getti.
Ağlar gözlərim, canım qurban. Dörd uşaq olmasa bu evdə mənim var nə işim? Edərəm çöldə məkan, Fatimə məndən getdi. Edərəm çöldə məkan, Fatimə məndən getdi. Öz-özünə əyləşib əli. Arzu eyli, çaş bir əsər gəlir, mənim halımdan xəbərdar olaydı. Buna bax. Hey dərin dərdinə, ey kaş biri qalıyola. Balalar gələ mehman apara alıyola. Balalar gələ bizə apara alıyola. Necə saat tək olam, qəmli evim xali ola.
arzusuna var. Kaş bir nəfər gələ, mən bu balalarımı mehman alır. Bir ev qalar, bir mən qalar. Bir zəhran otanı qalar, bir mən qalar. Əli, neyniyərsən? Tək otaqda neyniyəcəksən? Buna bax. Heydərin dərdinə ey kaş biri an yola balaları gələ mehman apara al yola neçə saat tək olam qəmli evim xali olam ağlayam bir uçadan Fatməmə